Diapazonun ilk qonağı İzzət Bağırzadə. İzzət, bu üzücü xəbəri eşidəndə sən hansı hissləri keçirdin? İzzətin həyatını alt-üst eləyən şok xəbər. Və sənin haqqında bax belə bir fikirlər irəli sürür. Nə deyə bilərsən bundan bağlı? Bu haqqı danışmaq istəmirəm. Cavabsız qalan suallar. Elə biz də bu barədə danışmaq istəmirik. Sadəcə olaraq canlı ifalar. Oxuyur İzzət Bağırzadə.